Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə mərkəzdə, Xırdalan mərkəzində gözəl bir üç otaqlı mənzil təqdim edirəm. Mənzil deməli Leningrad tipli 9 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bu mənzilin giriş hissəsidir. Bunlar qanuni üç otaq, yeldirkən mənzildir. Girişdə belə bir şkafı var. Və qazlı, kubçalı. Gördüğünüz gibi interneti de var. Mənzilin təmiri, əla təmiri var. Təmir məsələsində problem yoxdur. İndi otaqları bir-bir sizə göstərirəm. Buna sağ tərəfdə belə bir yataq otağı var. Belə bir yataq otağı var. Mən buradan balkona da çıxışı var. İndi sözün açığı mən də mənzilə sizlə bərabər baxıram. Ona görə bəzi məsələləri dəqiq bilmirəm. Yalancı çıxmayım. Yalancı çıxmayım. Bəzi yerlərdə kosmetik, misalsın, aboy dəyişilməsinə ehtiyac var. Ehtiyac var. Leningrad üç otaqlar böyük olur. İri olur. Bu otağı gördük. İri otaqdır. İndi digər yataq otağına baxırıq. Daxil oluruq buradakı yataq otağına. Gördüyünüz gibi böyle bir büyük yatak otağına. Gördüğünüz gibi yatak otağı iridir, büyüktür. Bütün yatak dəsti bura geninə boluna yerleşir. Mənzilin qiyməti dəyərindən ucuz satılır. İndi videonun sonuna kadar baxın. Videodan içində mən deyəcəm mənzilin qiymətini. İndi daxil oluruq mənzilin qonaq otağına. Bu üçüncü otaqdır. Qonaq otaqda gördüyünüz kimi iridir. Böyük otaqdır. Belə də göstərim sizə, belə də görəsiniz. Evdə adamlar yaşayır, ailə yaşayır. Ona görə biraz çətinlik çəkirəm. Çəkiliş zamanı. Ona görə üzrlü sayın. Burada bir sanitar qovşaqları da göstereyim. Ondan sonra keçərik mətbəxə. Hamam tuvalet, ayaq yolusu görürsünüz, tam təmirlidir. Demek hamam gördüyünüz gibi tam təmirli. Gözəl təmirlidir, her şey qaydasındadır. Hatta vannasına kadar var. Ve daxil oluruq mətbəx hissəsinə. Bu mənzili mətbəxi. Mətbəx də gördüyünüz gibi iri mətbəxdir. Gözəl mətbəx mebeli yığılıbdır. Mənzilin qazı, kubçası, hər şey var. Yel çəkən 3 otaqlı mənzildir. 9-un 8-i Leningrad tipli. Leningrad tipli. Qiyməti 74.000 manatdır. Bu 3 otaqlı mənzil üçün əla qiymətdir. Linkdə əmlakçının nömrəsi olacaqdır. Mənzillə bağlı nə sualınız olsa, zəng edib danışarsınız, gəlib mənzilinə də baxarsınız. Hələlik bu qədər. Sağ olun.